Dostlar, cəmiat, nə olub sizə? Niyə bu qədər dəyişmişik? Bu artıq neçənci cinayət hadisəsidir? Axı necə? Qarşıma qadın şəkli çıxdı. 15 yaşlı oğlu tərəfindən öldürülən qadın. Bu sözləri müğənnini İlhamə Qasımova övladı tərəfindən qətlə yetirilən qadınla bağlı fikirlərini bölüşərkən bildirib. Sənətçi qeyd edib ki, insanların bu cür cinayət hadisələrinə şəhri çox sərtdir. Şərhləri gördüm, şoka düşdüm zor eliyi öldürüb. Halalda oğlana bilinirni öldürüb, əcəb edib. Həbsxanada şah kimi yaşayacaq halalda ona və s. İnanın ki, hər 3 kişi şəhrindən sonra 5 qadın şəhri gəlir. Bu qeyrəti İslamla əlaqələndiririksə, bəs insan həyatının itməsi və böhtanlara görə qorxmuruq Allahdan?